Əziz vətənimi sevən, vətənini sevən xalqımın gülər evladları. Bir neçə dəqiqədən sonra biz sərhəd qoşunlarımızın durduğu keçid məntəqəsinə yaxınlaşırıq və bu ərazidən də əbədi yurdumuz, dədəbaba yurdumuz olan Zəngəzur dəhli bölgəsinə harasa 5-6 kilometr məsafədən sonra çatacaq. Zəngəzurla bu ərazi, gördükləriniz bu ərazi hələ ki Naxçıvan Respublikasının əraziləridir. Ancaq çox arazdır, arazi burada həddindən artıq qaya massivlərinə yaxınlaşır və bu ərazilərdə daralma hiss olunacaq. Keçid çox ağırlaşır, çətinləşir və dörd tərəfli nəzərdə tutulan yollar bu ərazilərdən keçiləcək. Hələ görün, bu yerlər da artıq Azərbaycan kəndliləri bu yer ərazi yaxınlığında yoxdur. Yol boyu hərəkət edirik, baxırıq, qayalar, sıldırım qayalardır, Zəngəzur dağları. Onu da nəzərinizə çatdırım ki, yəqin ki, coğrafiyadan da yaxşı bilirsiniz ki, Zəngəzur dağları Qobustan rayonuna qədər gedib çıxır. Yəni bu sahələrdən keçir. Buradan başlayaraq o adla Zəngəzur da o adla dağ silsiləsi adından götürülüb. Bura bizim 100 il bundan öncə əlimizdən alınan torpaqlarımızı görmək hər birinizə qismət olub və baxa bilərsiniz. Bu da mənim üçün də bir xoşbəxtlikdir ki, bu videonu özəlimlə, çətinliklə, çox çətinliklə İran tərəfindən, İran avtobusla hərəkət edərək çəkirəm. Yəni, tam çəkiliş aparmaq imkanım olmasa da hər halda lentə alıram və çalışıram ki, sakitlik olsun, hərəkət marşrut istiqamətində əlavə suallar verilməsin. Soruşuram, mən bu dəfə yerdən birinci dəfədir keçirəm. Yəni, qaydan istiqamətdə bu yerlər, gələn istiqamətlə qaydan istiqamətlə arasında İrana gələn fərq var. Bura bizim də dədə-baba yurdumuz, indi İran tərəfi adlansa da, bu Qüzey Azərbaycandır, dədə-baba yurdumuzdur. Biz bu yoldan hərəkət edirik. O yüzden biz indi öz doğma əlimizdən alan, bizi bu iki yerə bir araz boyu hərəkət edilərək Zəngəzur dəhlizinə yaxınlaşacaq. Araz çayı bu vadilərdə demək, çox əyri-üyri hərəkətlər edir. Yəni, vadi belə düşdü, keçilməz bir qalalar var. Dağların hündürlüyü siz özünüz görürsünüz. Daha getdikcə mənzərələri, çox mənzərələri və necə deyərlər, təbiətin oynaq, şıltaq necə deyərlər, bu qayalarına rast gələcəksiniz. Bu keçilməz qayalardır. Piyada hərəkət çox çətindir. Çay vadisi də elə yerdə düz qayanın dibinə gedir. Yəni, bu qayalardan da vaxtı ilə tunellər açılıb içindən. Dəmir yolda bu tunellərlə çəkilib. Belə bir qədər ta Rus hərbçilərinin durduğu sərhəddə qədər. Yəni, bilirsiniz ki, İki Ermənistan ərazisində Rus sərhəd qoşunları sərhədi qoruyur. İranla Ermənistan arasındakı sərhəddi onlar qoruyur. Həm də ki, bizimlə Azərbaycan ordusunun Azərbaycan sərhədçilərimizlə də eyni məsafəni bunlardan sonra biz torpaqlarımızı qoruyuruq. Yəqin ki, bu Zəngəzur dəhlizi açılandan sonra biz indi birazdan
bu sərhəddə yaxınlaşacaq. Yəni Zəngəzur ərazisinə girəcəyik. Dəhliz yol boyu dəhliz çox maraqlı yerlər var, ancaq çox çətindir. Yəni genişləndirilmək üçün bu əraziləri genişləndirmək üçün çox çətin işlər görüləcək. Bax gördüyünüz bu yerlərdə Rus sərhədçiləri dayanıb. Onlar demək ərazinin onların hərəkət marşrutunda indi görəcəksiniz. Maşınlarla hərəkət edirlər. Rus bayrağı da ərazinin otayında dalğalanır. Ancaq heç arada burada Ermənistan bayrağına rast gəlməmişik. Yəni Ermənistan özü öz gücündə deyil ki, bu əraziləri qorusun. Hər halda Zəngəzur dəhlizi açılması bu qarşıda qoyulan məqsəddir, Azərbaycan dövlətinin qarşısında qoyulan məqsəddir. Biraz bu məqsədə yəqin ki, Azərbaycan dövləti nail olacaq. Hələl ki, demək ki, hərəkət edirik, bu sıldırım qayalara, bu təsəvvür baxa-baxa hərəkətimizi davam etdiririk.